Bugün sizlərlə birlikdə Isis Pharma'nın ən çox istifadə olunan məhsulları haqqında danışacağıq. Bildiyiniz üzrə Isis Pharma'nın məhsulları daha çox dermatoloji sayılır. İlk məhsulumuz Tinderim üz yuma jelidir. Bu daha çox sızanağa meyilli dərilər üçün nəzərdə tutulmuş üz təmizləmə jelidir. Ən əsası da dərini qurutmadan yağ balansını tənzimləyə bilir. Məhsulun narahat edici bir qoxusu da yoxdur bu arada. Bu məhsulumuz Neoton Aqua'dır. Bu bildiyiniz miselyar suyudur. Makyajı dərindən təmizləyə bilir. Ən əsası da dərinizi qurutmadan rahat şəkildə istifadə edə bilərsiniz. Və sonuncu məhsulumuz, bu məhsulumuz Uniton for White Advanced-dır. Bu serumumuzu da sizinlə paylaşım. Belə balaca bir serumdur. Hətta deyə bilərəm ki, ləkə açıcı kremlərin ən məşhurudur, ən effektlisidir. Bunu gecələr amma istifadə etməyiniz lazımdır. Yatmadan öncə istifadə edə bilərsiniz. Ləkələr, sızanaqlar varsa, Isis Pharma'ya şans verə bilərsiniz rahat bir şəkildə. Və sizin ən çox sevdiyiniz Isis Pharma'nın hansı məhsuludur?